وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Son şey rəhbərin hansısa bir şəriəti zidd olan böyük bir mülkər əməli dilə gətirmək. O xurucdan sayılır yoxsa yox? Ümumiyyətlə xuruc... Çağırmaq yox, sazlıq demək. Ümumiyyətlə Şeyh Fovzan, rahimahullah, deyir ki, kitablarının birində, deyir ki, daha doğrusu dərslərinin birində, deyir ki, xuruc hələ dillə başlayır. Dillə başlayır. Deyir, necə ki, böyük-böyük tonqalların, yanğınların səbəbi çınqı olubsa, eləcə də böyük ixtişaşların, vətəndaş müharibələrinin başlandığı sözlə başlayır. Görürsən, danışır, ən birinci necə başlayır? Kiçik şeylərdən, maaşlar, pensiyalar, azadlıq, nə biləm, işıq pulu, qaz pulu, su pulu, böyüyür, böyüyür, hamı da başlayır bunu danışmağa. Artıq hamının qəlbində kin-küdurət formalaşır, qaynayır. Ondan sonra artıq kənardan böyük təsirlər olanda, hansı ki, bunun üzərində işləyirlər, çalışırlar. Onu salanda artıq ölkəyə, o müsəlmanlar yaşayan yerə və yaxud digər yerlərə, görürsən ki, artıq müsəlmanlar artıq bu fitnə isə, bu fitnədə yanmaq üçün artıq hazırdırlar. Səbəb də nədir? Dil, danışmaq. Fəqiq bizim millətdən hala elə deyil. Dil danışmaq. Allah qorusun. Həm də olsun ki, əlhəmdülillah indiyə qədər salamatçılıqdır. Ona görə qardaş da danışmaqdan da bacardığıca uzaq durmaq olar. Yəni o danışmağın özü də Şeyh Fovzan deyir ki, o da xurucdan sayılır. Hətta deyir ki, kim qəlbində belə varsa nə isə belə danışma bu kimi şeylər, kinə səbəb olan narahatçılıq, deyir o da xurucdan sayılır. Hətta deyir, dilinə gətirməsə belə. Bəli. Bir kinə səbəb olan, kin küdurət varsa müsəlmanlar rəhbərlərinə qarşı, dedik ki, bu özü də xurucdan sayılır. Ona görə qardaşlar, baxın, Əhlüsünnə və Cəmaənin metodu var. Peyğəmbər sallallahu aleyhi və sələm bizə öyrədib. Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, sizlərdən kim rəhbərə nəsihət eləmək istəsə, onun əlindən tutub çəkilsin onunla bir kənara. Onun əlindən tutub çəkilsin onunla bir kənara. Rəhbərə nəsihət bu şəkildə olmalıdır yalnız. Şəriətimiz bizə yalnız və yalnız bunu öyrədib rəhbərə nəsihət eləmək üçün. Lakin o deməkdir ki, hamı gedib can atmalıdır, gedib rəhbərin əlindən tutsun, nəsihət eləsin. Əgər sənin bu iqtidarında deyilsənsə, bu şey səndən qalxıb, sən buna görə mükəlləf deyilsən. Buna görə mükəlləf deyilsən. Çünki bu şey səndə yoxdur. Amma yox, sən çıxıb YouTube-da, məsciddə, minbərdə və yaxud da parlamentdə və yaxud da nə bilim harda durub rəhbəri gözdən salıb ona nəsihət verirsənsə, bu artıq Əhlüsünnə və Cəmaənin metodundan deyil. Ona görə İbn Abbas radiyallahu anhümə gəlib yaxınlaşıb deyəndə ki, niyə görə rəhbərə nəsihət eləmirsən? İbn Abbas deyir ki, məyər mən nəsihət eləyəndə sənə deməliyəm ki, nəsihət eləmişəm. Aydındır? Demək, nəyə göstərir? Tətbiqi olaraq bu göstərir ki, əgər nəsihət eləmişsə demir. Gizlidir. Və Şeyx İbn Hüseymin də bunu 40 hədisin şərhində bu hadisəni zikr eləyəndə, o hədisin şərhində ki, əd-dinu, ən-nasihə, din nəsihət deyir, o hədisin şərhində gətirəndə deyir və sonra özü də bunu təliq eləyir ki, İbn Abbasın sözünün altında radiyallahu anhümə deyir ki, həqiqətən də rəhbərə açıq-aşkar nəsihət eləməyin iki fəsadı var. Daha doğrusu deyir ki, hər halda deyir, pisdir. Bunun iki halı var deyir. Ya deyir, rəhbər o nəsihəti qəbul eləyəcək və yaxud da eləməyəcək. Eləyəndə deyəcəklər ki, bu bilmirdi, bunu ona filan kəs öyrətdi. Eləməyəndə də deyəcəklər ki, əməl eləməyəndə də deyəcəklər ki, inatkarlıq edir. Gördən, hər iki halda rəhbərin şəhnin azaldır. Ona görə nəsihət gizlində olmalıdır. Və bunu sən bacarmırsansa, sən əlin çatmırsa daha doğrusu, o zaman sakitdir yerində, yalnız dualar elə. İmam Əhməd deyir ki, bilsən bir duam qəbul olacaq, onu rəhbər üçün eləyərəm. Çünki hakimin islahı məhkumların islahıdır. Və sözsüz ki, məhkumların da islahı, hakimin islahıdır. Ona görə dua eləmək lazımdır. Kim bacarırsa ancaq dua eləmək lazımdır ki, Allah Taala müsəlmanların, rəhbərlərin qorusun, onlara həmişə kafirlərin, zalimlərin üzərində üzaq eləsin, onların hidayətini artırsın, onları xalqı üçün və xalqı da onlar üçün və ümumilikdə də hamımızı İslam dini üçün faydalı eləsin və bizi İslamla, İslamı da bizlə izzətləndirsin. Burada səhvələ deməyəmsə, o film tələbələrindən o vaxt işləmişdim. Deyirlər ki, Şeyh Hüseyminə sual verirlər ki, siz krala deyir, nəsiyyət edirsiniz, bir öyrə şey olur, əlbəttə ki, edirik də. Allah deyir, bəs niyə qəbul eləmədilər? Deyir, siz qəbul edirsiniz. Yəni, ondan çox sizə nəsiyyət olunur, amma qəbul eləmişsiniz. Bu narazılıq gətirib qədərə qarşı çıxardınız. Qədər, belə ki, qədərdən şey.
Necə? Narazılığın da, yəni qədərə qədərə qarşı çıxır. Bədənsinə qədərə qarşı var məsələn. Əlbəttə ki, Həsən Əl-Basri rəhiməhullah o vaxt görəndə ki, insanlar rəhbərə Həccac barədə danışırlar, ona qarşı çıxmağa çalışırlar, fətvalar axtarırlar çıxmağa. O deyir ki, Həccac Allahın bəlasıdır siz üçün. Və Allahın bəlası da qılınca dəf olmaz. Nə ilə dəf olar? İstiğfarla. Allahın bəlasını yalnız istiğfarla dəf olar. Ona görə ki, tövbə eləyin, istiğfar eləyin, siz halınızı düzəldin, Allah sizin halınızı düzəldsin. Ona görə, bəli, Allahın qədərinə qarşı çıxmaq. Ümumiyyətlə, qardaşlar, hər bir şeydə, hər bir çətinlikdə şəriətin icazə verdiyi şeylərlə yox, şəriətin qadağan etdiyi səbəbləri götürüb vəziyyətdən çıxmağa çalışmaq zərurətlər istisna olmaqla. Bu özü nədir? Qədərə qarşı çıxmaq. Özü qədərə qarşı çıxmaq. İnsan kasıbdır məsələn, kasıbdan çıxmaq istəyir. Şəriətin icazə verdiyi səbəblərlə çalışır, alınmır. Sonra başlayır haramlara əl atmaq. Artıq bu qədərə qarşı çıxmaq. Səbəbləri götürdün şəriətin icazə verdiyi qədər, necə bacarsan götürürsən. Alınmırsa, demək bu Allah Taalanın sənin üzərində qoyduğu bir qədərdir və bu sənin üçün xeyirlidir və Allah Taala bunu belə istəyir. Və belə də olmalıdır. O zaman dayanırsan, gözləyirsən. Və beləcə də, qardaşlar, hər hansı bir çətinlik, nəsə varsa, bu da Allah Taalanın bir qədəridir. Və şəriətin icazə verdiyi səbəblərlə düzəlmirsə, o da nədir? Dua eləmək. Dua eləmək. Və yaxud da kim bacarırsa, nəsiyyət eləmək. Əgər yoxdursa, düzəlmirsə, demək nədir? Allah Taala bunu belə istəyir. Və bununla da razılaşmaq lazımdır. Razılaşmaq lazımdır, lakin necə? Dua eləmək, istiğfar eləmək, tövbə eləmək. Və beləcə də Allah Taalanın izni ilə hər şey yaxşılığa doğru gedir, əgər belə geçsə. Və əks halda isə daha da pis olacaq. Çünki biz Allahın köməyinə tərəf, necə ki, Şeyx Məşhur Hafizallah deyir, deyir, biz Allahın köməyinə tərəf qarışqa surəti ilə də olsa geçsək, haçansa gedib o köməyə çatacaq. Haçansa gedib onun sıraya, o hədəfə çatacaq. Lakin deyir, biz isə məsciddə sütunu misal çəkdik. Deyir ki, kömək buradadır, necat buradadır. Biz deyir, təyyarə surəti ilə arxaya gedirik. Nəinki qarışqa surəti ilə o hədəfə getmək lazım. Getsək deyər çatar. Ona görə nə qədər ki, müsəlmanlar qurtuluşa, şəriətin qoyduğu yolla getmirlərsə və eləcə də hallar daha pis olacaq. Və buna da açıq aşkar misal, məsələn, Suriyada, Libiyada, Misirdə baş verən hadisələr. İnsanlar istədilər rifahlarını düzəltsinlər və neynə də şəriətin qoymadığı bir yolla, əslində şəriətin haram elədiyi yolla, rəhbərə qarşı çıxmaqla, ixtişaşlar salmaqla vəziyyəti islah eləməyə çalışdılar. Nəticə nə oldu? Azadlıq istəyirlər, çörəksiz qaldılar. Maaşlarının yüksəlməyini istəyirdilər, evlatların, uşaqlar yetim qaldı, qadınlar dul qaldı. Aynen, istəyirlər, nə bilim, günləri, güzaranları düzəltsin, yolları yaxşı olsun, acından öldülər. İstəyirlər, geniş evləri olsun, yaxşı minikləri olsun, gəmilərdən tökülüb, dənizlərdə boğulub ölürlər. Niyə görə? Çünki çıxış yolun şəriətin qoyduğu yolla eləmədilər. Allah Taala istəyir ki, bütün müsəlmanların yer üzündə olan müsəlmanların Allah Taala halını islah eləsin, günahların bağışlasın, tezliklə onlara fəraz versin və hər bir məsələdə İslamın qoyduğu yolla getməkdə bizlərə də yardımcı olsun.